Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovun Ermənistan tərəfinin beynəlxalq hüquqa və 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanata zidd olaraq öz hərbiçilərini Azərbaycanın beynəlxalq tanınmış ərazilərində yerləşdirmə cəhdləri ilə bağlı BMT Baş Katibinə 1 mart 2021-ci il tarixində ünvanladığı məktubu BMT Baş Assambleyası və Təhlükəsizlik Şurasının sənədi kimi yayılıb. Məktubunda Nazir Ceyhun Bayramov Ermənistan tərəfinin bölgədə qeyri-sabitliyə xidmət edən addımlarına Baş Katibin diqqətini cəlb edərək, bu xüsusda Ermənistan Silahlı Qüvvələrinin şəxsi heyətinin gizli şəkildə Laçın dəhlizi vasitəsilə və buradakı Rusiya sülh məramlılarının nəzarət prosedurlarından yayınmaq məqsədi ilə mülki geyimdə və mülki nəqliyyat vasitələrində Azərbaycan ərazilərinə göndərilməsi barədə məlumat çatdırır. Bu faktın Ermənistanda hərbçilərin ailələrinin etirazına səbəb olduğu və müstəqil media tərəfindən qeydə alındığı bildirilir. Nazir Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının beynəlxalq səviyyədə tanınmış ərazilərində yerləşdirilməsinin Ermənistanın beynəlxalq öhdəliklərinin, xüsusilə də dövlətlərin suverenliyi və ərazi bütövlüyünə hörmət və riayət etmək öhdəliyinin kobud şəkildə pozulması halı olduğunu vurğuluyor. Ermənistan ordusu 7500 hərbiçinin iştirakı ilə təlimlər keçirəcək. Bu barədə Ermənistanın Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edilib ki, Silahlı Qüvvələrin 2021-ci ilə dək hazırlıq planına əsasən təlimlər 16-20 mart tarixlərində baş tutacaq. Təlimin məqsədi döyüş qabiliyyətini, əməliyyat səviyyəsində komanda və idarə etmə qabiliyyətlərini və sürətli cavab bacarıqlarını yoxlamaqdır. Təlimlərə təxminən 7,5 min hərbiçi, 200-ə yaxın raket və artilleriya, 150 tank əleyhinə sistem, 100-ə yaxın sirehli texnika, 90 ədəd hava hücumundan müdafiə sistemi cəlb ediləcək. Aviasiya da onların hərəkətlərinə dəstək olacaq. Son günlər Azərbaycanda koronavirus infeksiyasına yoluxma sayının kəskin artması ilə cəmiyyətdə karantin qaydalarının yenidən sərtləşdirilməsi ilə bağlı məlumatlar yayılır. Bununla bağlı martın 13-də Nazirlər Kabineti yanında operativ qərargahın brifingi də keçiriləcəyi deyilir. Ancaq bu günə qədər brifinglə bağlı rəsmi heç bir məlumat yayımlanmayıb. Nazirlər Kabinetinin mətbuat xidməti İbrahim Məmmədov bildirib ki, bu haqda dəqiq məlumatı yoxdur. Martın 13-də operativ qərargahın brifingi olması ilə bağlı məlumat yoxdur. Brifing olacaqsa əvvəlcədən mətbuatda məlumat veriləcək. İbrahim Məmmədov karantin rejiminin sərtləşəcəyi haqda da məlumatlı olmadığını bildirib. Bir şey anlamaq lazımdır ki, Donbasdakı situasiya tədric olunmuş deyil. Moskvada bunu Rusiya və Qərb arasında böyük qarşıdurmanın bir hissəsi kimi görürlər. Bunu Rusiyalı hərbi ekspert Pavel Felgenhauer deyib. Böyük qarşıdurmanın çox cəbhəsi var. Bunlar Suriya, Cənubi Qafqaz, Arktika və Belarusdur. Moskva güman edir ki, Qərb Rusiya qarşı çox cəbhələrdə hibrid müharibə aparır. Ukrayna da onun hissələrindən biridir. Medvedçuka qarşı sanksiyalar Moskvaya görə Qərbin ona müharibə elan etməsidir. Moskva düşünür ki, əgər müharibə elan edilərsə, o zaman ilk biz vurmalıyıq. Donbasda ekskalasiya artacaq. Putin sadəcə ümumi vəziyyəti dəyişib. Qərbə siqnal göndərmək istəyir ki, Rusiya Qərbin Moskva Minskə müdaxiləsinə dözməyəcək və cavab zərbəsi endirməyə hazırdır. Donbasda hücum əməliyyatlarının başlaması ehtimalı çox ciddidir deyə o bildirib. Türkiyə Səhiyyə Nazirliyi Rusiya tərəfi ilə koronavirusa qarşı peyvənd barədə danışıqları davam etdirir. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan jurnalistlərə açıqlamasında bildirib. Rusiya ilə peyvənd barədə bir razılaşma var və Səhiyyə Nazirliyimiz hazırda danışıqlar aparır. 50 milyon dozanın çatdırılması barədə Çinlə danışıqlar aparırıq. Almaniya ilə də danışıqları davam etdiririk deyə Erdoğan qeyd edib. Daha əvvəl Türkiyənin Sənaye və Texnologiya Naziri Mustafa Varank RIA Novosti açıqlamasında Türkiyənin Sputnik V vaksininin idxalı ilə yanaşı həm də yerli istehsalını planlaşdırdığını açıqlamışdı. Qeyd edək ki, Rusiya istehsalı Sputnik V peyvəndi 40-dan çox ölkədə təsdiq olunub. Həmçinin Azərbaycan da tezliklə Sputnik V peyvəndini almağı düşünür.
Rusiya müxalifətinin lideri Aleksandr Navalni yoxa çıxıb. Bu barədə onun vəkilləri məlumat verib. Navalni bir neçə gün əvvəl Moskvadakı Matroska yetişinə tədrisxanasından çıxarılıb. O, Kaçkonadakı istintak tədrisxanasına aparılıb və oradan Vladimir vilayətinin Pokrov qəsəbəsindəki 2 saylı cəza çəkmə müəssisəsinə aparacağı deyilirdi. Qanunvericiliyə görə həbsxana cəza almış şəxsin qeydiyyatda olduğu yaşayış yerində və ya yaxın bölgədə olmalıdır. Navalninin qeydiyyatda olduğu Moskvada ümumi rejimli həbsxana yoxdur. Bu səbəbdən onu yaxın bölgənin Vladimir vilayətinə aparmaq qərarı verilib. Navalninin vəkilləri bildirib ki, bugün Kaçkino istintak tədrisxanasında müvəkkilləri ilə görüşmək istəyiblər. Əvvəlcə onunla görüşün mümkün olmadığını deyiblər. Sonra isə ümumiyyətlə burada olmadığını və hara aparıldığını barədə məlumat verməkdən imtina ediblər. Müxalifətçinin rəhbərliyi etdiyi Korrupsiyaya Qarşı Mübarizə Fondu mətbuat katibi Kira Yarmış Navalni barədə hər hansı məlumatı olanın onlarla əlaqə saxlamağını xahiş edib. Navalninin tərəfdarları, jurnalistlər və ictimai xadimlər məhbusun harda olduğunu öyrənmək üçün sosial şəbəkələrdə flashmob başladıblar. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.